Salamlayıram hər kəsi. Kimin əyətində tonqal yoxu gəlsin bura. Başım 10 kilometr. İcra hakimiyyətin yanı. Mənə qarar 79 nömrə. Nömrəmizdə 19.85 nömrə. Belə geçməyiniz. Yeni çərşənbəniz mübarək olsun. İnşallah Allah xalqımıza xeyir, bərəkə, can sağlığı, süfrəmiz açıq olsun. Qazanlarımız qaynar olsun, bəli. Yer vursun bu xəstəlikləri, virusları Azərbaycandan uzaq eləsin.